inansın, kim də istəyir inanmasın. Biz zalımlar üçün elə bir atəş hazırlamışıq ki, onun pərdələri onları bürüyəcəkdir. Onlar imdad istədikdə, onlara gətirən kimi, üzlərini büryan edən bir su ilə kömək ediləcəkdir. O nə pisiz ki, o necə də pis məkandır. İman gətirib yaxşı əməllər edənlərə gəldikdə isə, biz yaxşı işlər görənlərin mükafatını zay etmərik. Onları ağaclar altından çaylar axan ədincənnətləri gözləyir. Onlar orada taxtlara söykənərək qızıl biləziklərlə bəzənəcək. Nazik və qalın ipəkdən yaşıl paltarlar geyəcəklər. O nə gözəl mükafat. O necə də gözəl məkandır. Onlara iki adamı misal gətir. Onların birinə iki üzüm bağı verib, onları xurmalıqlarla əhatə etdik və aralarında əkin saldıq. O bağların hər ikisi öz barını verdi və bardan heç bir şey əşkilmədi. Biz də onların arasından bir irmaq axıtdı. Bu adamın başqa sərvəti də var idi. O öz yoldaşı ilə söhbət edərkən ona dedi: "Mən səndən daha dövlətli və əşirətcə, qəbilə, qohum əqraba cəhətdən səndən daha güvvətliyəm." O küfrə düşdüyü üçün özünə zülm edərək bağına girib dedi: Bu bağın nə vaxtca yox olacağını güman etmirəm. Qiyamətin də qopacağını zənn etmirəm. Əgər Rəbbimin huzuruna qaytarılsam, özümə bundan da yaxşı bir məskən taparam. Onunla söhbət edən yoldaşı isə belə dedi: "Əvvəlcə səni torpaqdan, sonra bir qətirə sudan, mənidən yaratmış, daha sonra səni adam şəkilinə salmış, Allahı inkar edirsən, lakin Allah mənim Rəbbimdir." Və mən heç kəsin Rəbbimə şərik qoşmaram. Bağına girdiyin zaman barə məşallah güvvət yalnız Allah'a məxsusdur deyəydin. Əgər məni özündən daha az mal, dövlət və övlad sahibi görürsənsə Ola bilsin ki, Rəbbim mənə sənin bağından daha yaxşısını versin və sənin bağına göydən bir bəla endirsin ki, o, hamar, qubquru bir yer olsun, yaxud suyu çəkilib getsin və bir də onu əsla axtarıb tapa bilməyəsən. Beləliklə onun bağının meyvəsi bütün var dövləti tələff edildi. Səhər o kafir bağa gəldiyi zaman onu bu vəziyyətdə görüb bağa qoyduğu xərçəcə görə əllərini ovuşturmağa başladı. Bağın təlvarları yerə çöküb qiran qalmışdı. O, keş Rəbbimə heç kəsi şərik qoşmuyaydım deyə yirdi. Allahdan başqa ona yardım edə biləcək kəslər yox idi və o da öz-özünə kömək edə biləcək bir halda değildi. Belə bir vəziyyətdə kömək göstərmək ancaq haqq olan Allah'a məxsusdur. Mükafat verməkdə də, aqibət qismət etməkdə də ən xeyrilisi odur. Bu dünyanı misal çək. Bu dünya göydən yağdırdığımız yağmura bənzər. Yerdəki bitkilər onunla qarışıb yetişər. Sonra isə Dönüb küləyin sovurduğu quru çörçəp olar. Allah hər şeyə qadirdir. Mal, dövlət, oğul, uşaq bu dünyanın bərbəzəyidir. Əbədi qalan yaxşı aməllər isə Rəbbinin yanında həm savab, həm də ümid etibarı ilə daha xeyirlidir. O gün dağları yerindən qoparıb hərəkətə gətirəcəyik. Yeri dümdüz görəcəksən. Möminləri və kafirləri bir yerə toplayacaq. Onların heç birini kənarda qoymayacağıq. Onlar Rəbbinin huzuruna CERGE CERGE gətiriləcəklər. Siz bizim yanımıza sizi ilk dəfə yarattığımız kimi gəldiniz. Lakin siz elə CÜMAN edirdiniz ki, biz sizə verdiğimiz vədi, ÖLENDEN sonra diriləcəyinizi yerinə yetirməyəcəyik. Herkesin emel defteri karşısına koyulacak. Günahkarların orada yazılmış olanlardan korktuklarını göreceksen onlar belə diyecekler. Vay halımıza bu nece bir kitab imiş? O bizim heç bir küçük ve büyük günahımızı gözden kaçırmadan hamısını sahip yazmıştır ki onlar ettikleri bütün emellerin öz karşılarında hazır durduğunu görecekler. Rabbin hiçkese haksızlık etmez. Xatırla ki, bir zaman mələklərə "Adəmə səcdə edin" demişdik. İblisdən başqa hamısı səcdə etdi. O cinlərdən idi. O öz Rəbbinin əmrindən çıxdı. Onlar sizin düşməniniz olduğu halda, siz məni qoyub onu və nəslini dostmu tutursunuz? Bu zəalimlər üçün necə də pis dəyiş-dəyişdir. Mən onları nə göylərin, nə yerin yaradılışına, nə də öz yaradılışlarına şahid etmədim. Və mən yoldan çıxardanları Özünə köməkçi də tutmadım. O gün Allah müşriklərə belə buyuracaq: "Mənə ortağ olduqlarını iddia etdiyini şəriklərimi çağırın." Müşriklər öz tanrılarını çağıracaq, lakin onlar heç bir cavab verməyəcəklər. Biz onların arasında bir cəhənnəm dərəsi bərqərar edərik. Günahçılar atəşi görəndə ona düşəcəklərini yəqin edəcək və oradan baş götürüb qaçmağa bir yer tapa bilməyəcəklər. Biz bu Quranda insanlar üçün cürbə-cür məsəllər çəkdik. İnsan isə bütün məxluqat içərisində ən çox mübahisə edəndir. İnsanlara doğru yol göstərən bir rəhbər gəldiyi zaman ona iman gətirməyə və Rəbbindən bağışlanmalarını diləməyə mane olan şey yalnız əvvəlkilərin başına gələnlərin onların da başına gəlməsini yaxud da gözləri baxa-baxa əzabın gəlib onlara yetişməsini gözləmələridir. Biz peyğəmbərləri yalnız müjdə verənlər və qorxudanlar olaraq göndərdik. Kafirlər isə batil sözləri ilə haqqı yalana çıxartmaq məqsədi ilə mübahisə aparırlar. Onlar mənim ayələrimi və qorxu duqları əzabı məsərhiyə qoyurlar. Rəbbinin ayələri özünə xatırlandırılarkən onlardan üz döndərən. Əvvəlcə öz əlləri ilə etdiyi günahları unudan adamdan daha zalım kim ola bilər? Bu cür adamlar onu anlamasınlar deyə biz onların qəlblərinə pərdə çəkib, qulaqlarına ağırlıq verdik. Sən onları doğru yola dəvət etsən belə, onlar əsla haqq yola gəlməzlər. Rəbbin bağışlayandır, mərhəmətlidir. Əgər Rəbbin onları günahlarına görə cəzalandırmaq istəsi idi, onların əzabını sürətləndirərdi. Lakin onların öz əzab vaxtı vardır. O zaman onlar Allahın əzabından qaçıb canlarını qurtarmağa əsla bir yer tapa bilməzlər. O məmləkətlərin əhalisini zülm etdikləri zaman məhv etdik. Biz onları məhv etmək üçün vaxt müəyyən etmişdik. Yadına sal ki, bir zaman Musa öz gənc dostuna belə demişdi: "Mən iki dənizin qovuşduğu yerə çatmayınca və uzun müddət gezib dolanmayınca geri dönməyəcəyəm. Onlar iki dənizin qovuşduğu yerə gəlib çatdıqda balığı tutmuşdular. Balıq isə dənizdə bir yarğana tərəf üz tutmuşdu. Onlar iki dənizin qovuşduğu yerdən keçib getdikləri zaman Musa gənc dostuna dedi: "Nahar yeməyimizi gətir. Bu səfərimiz bizi lap əldən saldı." Oysa görürsənmi biz qayanın yanında gizləndiyimiz zaman mən balığı unutdum doğrusu onu xatırlamağı mənə yalnız şeytan unudturdu balıq dirilib əcayib bir şəkildə dənizə yollanmışdır deyə cavab verdi Musa elə istədiyimiz də budur dedi və onlar öz lətrillərinin izinə düşüb gəldikləri yolla geri qayıtdılar öz dərgahımızdan mərhəmmət peyğəmbərlik və bəh əta etdiyimiz və öz tərəfimizdən elm öyrətdiyimiz bəndələrimizdən birini tapdılar Musa ondan soruşdu Öyrədildiyin doğru yolu göstərən elimlə mənə öyrətmək şərtiylə sənə tabe olunmu belə cavab verdi Sən mənimlə bir yerdə olsan əsla dözə bilməzsən Axı sən bilmədiyin bir şeyə necə dözə bilərsən Musa dedi İnşallah səbirli olduğumu görəcəksən Sənin heç bir əmrindən çıxmayacam Xızır Eğer mene tabi olacaksansa, səbəbini sebebini sene izah məndən menden hiçbir şey hakkında soruşma dedi. Bundan sonra onlar durup yola düştüler. Gəmiyə mindikleri zaman Hızır onu deşti. Musa dedi, sen gəmidə olanları suya gergetme yüzüm mücavini deştin. Doğrusu günaha büyük bir şey ettin. Hızır belə cevap verdi. Sene demedim mi ki, mənimlə bir yerde olanda da asla dözebilmezsen. Musa dedi. Unutduğun bir şeye görə məni danlama və məni öz işimdə çətinliyə salma. Yenə getdilər. Nəhayət bir oğlan uşağı ilə rastlaşdıqda Xızır dərhal onu öldürdü. Musa dedi: "Heç bir günah iş tutmayan, buna görə də qisasə layiq olan paç bir cana mı qıldın? Doğrudan da çox pis bir şey etdin."